Rio-de-Janeiro'da keçirilən 31-ci yay olimpiya oyunlarından vətənə qayıdan Azərbaycan millisinin üzvləri avqustun 23-də ümumili lider Heydər Əliyevin abidəsini ziyarət ediblər. İdmançılarımız maşın karvanı ilə havalimanından birbaşa Heydər Əliyev sarayının qarşısındakı parka gələrək, müasir müstəqil və dövlətimizin memarı və qurucusu, Azərbaycanda bədən tərbiyəsi və idmanın inkişafına gənc nəslinin sağlam vətənpərvərlik ruhunda böyüməsinə daim böyük qayğı göstərmiş ulu öndərin xatirəsini ehtiramla anıb, abidəsi önünə əklil və gül dəstələri qoyublar. Qeyd edək ki, Rio 2016 olimpiya oyunlarında Azərbaycan atletləri 18 medal qazanıblar. Azərbaycanın olimpiya millisi medal sayı baxımından dünyada 207 ölkə arasında 15-ci, medalın keyfiyyətinə baxımından isə 39-cu yerdə qərarlaşıb. Bu nailiyyətlə ölkəmiz Avropa dövlətləri arasında 7-ci, İslam dövlətləri arasında 1-ci, post-sovet məkanında isə 2-ci olub. Pervanə Rəhimova, Şakir Qurbanov, Elmin Laçınov, Azərtac.